Salam. Bugünlər bizim dərsimiz ağırlıq qüvvəsinin təsiri altında hərəkətdir. Ağırlıq qüvvəsinin təsiri altında hərəkət əslində əvvəllər 5 növünü öyrənirdik. İndi hal-hazırda proqramdan çıxarıldığı üçün 3 növünü öyrənəcəyik. Birinci hərəkət sərbəst düşmə hərəkətidir. Sərbəst düşmə hərəkətinin tərifi belədir. Yəni, yalnız cismə ağırlıq qüvvəsi təsir edən zaman baş verən hərəkətdir. İlk dəfə sərbəst düşmə hərəkətini Galilei öyrənib. Yəqin ki, hamıya məlumdur. İlk eksperimenti də aparan deyilənə görə odur. Bəlkə də əvvəllər daha öncə, yəqin ki, başqaları da aparıb. Ancaq nə üçünsə fizika kitabında ilk qeyd olunan odur. Və o Pisa qülləsinə qalxıb. Oradan müxtəlif əşyaları atırmış və bundan sonra belə bir nəticəyə gəlib ki, vakumda bütün cisimlər eyni təcildən aşağı düşür və bu təcil adlandırıb onları J təcili, yəni sərbəst düşmə təcili. Sərbəst düşmə təcili qravitasiya sahəsinin intensivliyi ilə eyni qiymətə malikdir. Yəni sərbəst düşmə təcili də 9,8 metr böl saniyənin kvadratıdır. Amma təqribi hesablamalarda rahatlıq olsun deyə təqribən bunu 10 metr böl saniyə kvadratı kimi biz qəbul edirik. Deməli, cismə yer tərəfindən verilən təcilə sərbəst düşmə təcili deyilir və sərbəst düşmə hərəkəti deyilən zaman başa düşməliyik ki, bu vakumda baş verir. Yəni, havanın müqamət qüvvəsi nəzərə alınmır. Yəni, burada enerjinin saxlanma qanunu ödənilir. Gəlin, baxaqın görəyin sərbəst düşmə hərəkəti nədir? İlk növbədə təsvir eləyək özümüz üçün. Əlimizdən hər hansı bir cisim düşürsə, o cisim əvvəlcə sürəti sıfıra bərabər olur, başlanğıc sürəti sıfır olur. Daha sonra isə o yavaş-yavaş sürət yığır və yerə çatan anda maksimal sürətini əldə eləyir. Deməli, burada təcil də, sərbəst düşmə hərəkətində də təcilimiz qiymətcə və istiqamətcə, belə də qoyaq, istiqamətcə də həmçinin J-nin istiqamətində olur. J isə bilirik ki, hara doğru yönəlir, yerə doğru yönəlir. Yerdə bizdə aşağı olduğu üçün biz onu istənilən hərəkət zamanı J-nin istiqamətini bu şəkildə göstərməliyik. Deməli, sərbəst düşmə hərəkəti necə hərəkət imiş? Bərabər təcilli hərəkət imiş. Özə başlanğıc sürət sıfıra bərabər olan bərabər yeyinləşən hərəkət imiş. Getdikcə burada sürətin qiyməti artır. Əgər biz burada Y oxu və X oxu qoyarıqsa, məsəl üçün, hər hansı bir cisim top deyək, düşürsə yerə, başlanğıcdakı onun başlanğıc Y sıfırı, onun yerdən olan hündürlüyü olduğunu açıq aydan görəcəyik. Baxın, bu onun yerdən olan hündürlüyü olacaq, H, yəni başlanğıc koordinatı Y sıfırı H-dır, başlanğıc sürəti sıfırdır. Onda demək ki, sürət sıfırdırsa, impuls da sıfırdır burada, kinetik enerji də sıfırdır burada. Amma maksimal qiymətə malikdir burada, potensial enerji maksimum qiymətə malikdir, MJH ilə hesablanır. Və J-nin istiqaməti də üzü aşağıyadır, J də üzü aşağı yönəlmişdir. Deməli, bura baxanda, gəlib bura çatanda maksimal qiyməti olur. V olur qiyməti. Bu Y oxunun əksi istiqamətində bərabər yeyinləşən hərəkət olur. Yadınıza salaq görək, biz X oxu üçün biz necə yazırdıq bərabər yeyinləşən hərəkəti? Yazırdıq X 0 bərabərdir. V 0 XD üstə gəl AXD kvadratı böl 2. Ağırlıq qüvvəsinin təsiri altında baş verən hərəkətlər bizdə Y oxu iştirak elədiyinə görə gəlin həmin tənliyi, onunsa bərabər təcili hərəkətdir. Y oxu üçün də yaza bilərik. Y 0 üstə gəl V 0 YD üstə gəl AYD kvadratı böl 2. AYD kvadratı böl 2. Deməli, bizdə bu ümumi ağırlıq qüvvəsinin təsiri altında olan cisimlərin hərəkəti üçün hərəkət tənliyidir. İndi gəlin bu hərəkət tənliyini sərbəst düşmə hərəkətinə uyğunlaşdıraq. Y 0-mız dedi H-a bərabərdir, düzdür mü? V 0-mız 0-a bərabərdir, onda V 0 Y-də 0-a bərabər olacaq. AY-miz bizim, AY-miz J mənfi daxı, proyeksiyası mənfi J olacaq. Onda belə bir tənlik alacaq, Y bərabərdir, H çıxaq JT kvadratı böl 2. Bu Y cismin istənilən anda, bax bura bu koordinatıdır, başqa cür desək, istənilən halda
cismin yerdən olan hündürlüyüdür, bu görsənir. Yəni istənilən halda sərbəst düşmə hərəkətində cismin yerdən olan hündürlüyünü bu cünə hesablayacağıq və hərəkət tənliyini bu cünə götürəcəyik, amma ümumi ağırlıq qüvvəsinin təsiri altında hərəkətlər üçün hərəkət tənliyi bu şəkildə olur. İndi bütün deməli yerə çatan anda y axı sıfıra bərabərdir. Onda biz bunu sıfıra bərabər eləsək görəcəyik ki h bərabərdir jt kvadratı böl 2. Əslində bu da bərabər yeyinləşən hərəkət olduğu üçün sadəcə bu hərəkət y oxu istiqamətində baş verir, x oxu istiqamətində baş vermir. Bunların buna bütün deməli bərabər yeyinləşən hərəkətin düsturlarını aid eləmək olar. Yəni mən hal-hazırda bir dənə bunu silim. Yəni, mən ne edə bilərəm? Mən burada V-sini bunun tapırdıq. Məsəl üçün, orada AT ilə. Burada A-nın yerinə nə qoyacaq? V bərabərdir, JT qoyacaq. Yəni, biz A-nı J ilə əvəz eləyəcəyik. Gedilən yolu, yaxud yer dəyişməni H-la əvəz eləyəcəyik hündürlüyünə. Olacaq, V bərabər olacaq JT-yə. Məsəl üçün, biz yazırdıq S bərabərdir AT kvadratı böl 2. Burada yazacaq H bərabərdir JT kvadratı böl 2. Düzdür mü? Daha sonra biz başqa nə yazırdıq? V bərabərdir kök altında 2AS yazırdıq. Yadınızdadırsa, belə bir düsturdan da istifadə edirdik. Burada biz istifadə edəcəyik V bərabərdir kök altında 2JH. Bildiyimiz bütün düsturlarda, hətta n-ci saniyənin düsturu da burada özünü göstərir. Deməli, n-ci saniyənin düsturunda biz yazmışdıq SN bərabərdir. A 2N minus 1 bölək 2. Sadəcə burada H üçün yazanda yazacaq ki HN bərabərdir. J 2N minus 1 bölək 2. Yenə də burada ardıcıl tək rəqəmlərin nisbəti kimi gedilən yolları ardıcıl saniyələrdə götürmək olar. Fərq eləmir. Yəni bu cürlə bundan istifadə eləyə bilərik. Bir də bir şey yadımızda qalsın ki, məsələn bizə deyir ki, zaman 2 hissəyə bölünür və bərabərdirsə, yadınızda saxlayın ki, ilk birinci saniyədə getdiyi, ilk hissəsində, ilk yarısında getdiyi yol ümumi yolun 4-də 1 hissəsi olur. İkinci yarısında getdiyi yol isə ümumi yolun 4-də 3 hissəsi olur. Bunlar bizim ümumi bilgilərimizdir. Bir də bir şeyə fikir verin. Cisim hərəkət edir y oxu boyunca. X oxu boyunca bu cismin nə sürəti var, nə yer dəyişməsi var, nə təcili var. Ona görə x oxu boyunca əgər hər hansı bir kəmiyyətin asılığını biz göstərmək istəsək, x oxu boyunca hər hansı bir kəmiyyətin asılığını göstərmək istəsək, məsəl üçün vx, ax, fx, nə bilim, sx, fərq eləmir. Bunlar hamısı harda olmalıdır? Sıfırın üzərində olmalıdır. Çünki bu hərəkətdə x oxu üzrə heç bir, belə deyək, hərəkət baş vermir, yəni dəyişiklik baş vermir. Buradan düşmə müddətini tapmaq olar, t bərabərdir. V bölək j düsturu ilə düşmə müddətini tapılır, buna uçuş müddəti də deyilir, yəni cisim uçuşda olduğu vaxtı. Bu düsturdan hesablasaq, t bərabər olar 2h bölü j ilə də bunu tapmaq olar, yəni bu formada da bunu tapmaq olar. Sonra haşımızı da qeyd elədik, həmçinin haşımızı bu düsturdan baxsaq V kvadratı bölü 2J kimi də tapmaq olar. Yəni bu düsturlardan da istifadə etmək olar. İndi əsas məsələ bunların qrafikləridir. İndi qrafikləri də çəkmək əslində çətin deyil. Biz elə biləcəyik ki, məsəl üçün biz çəkirdik X oxun əksi istiqamətində bərabər yeyinləşən hərəkəti başlanğıc sürət olmayanda. İndi bunu Y oxu istiqamətində eləyəcəyik. Y oxu üzrə eləyəcəyik. Deməli, Y oxu üzrə yadırdı. Y oxunun bu hərəkət nə idi? Hərəkət Y oxunun əksi istiqamətində baş verirdi. Əksi nə idi? Və başlanğıc sürəti olmayan, bərabər yeyinləşən hərəkət idi. Düzdür mü? Deməli, Y oxunun əksinə gedirsə, bərabər yeyinləşəndirsə, bildik ki, Y bərabərdir, H çıxar, JT kvadratı bölü 2 ilə biz baxdıq buna, düzdür mü? Kvadratik asılıqdır, deməli paraboladır, amma parabolamız hara gedəcək? Üzü aşağı və buradakı ilkin bizim qiymətimiz, bizim yerdən olan hündürlüyümüz, yəni haşımız olacaq. Bu isə bizim T uçuş müddəti, T düşmə müddəti, nə desəz deyə bilərsiniz, bax bunun üçün. Daha sonra məsəl üçün biz çəkmək istəyirik A-nın T-dən, yəni J-nin A-nın T-dən.
fikir versinizsə A deyirəmsə, bu proyeksiyaya aid deyil. A'nın T'dən şəkli ya da J'nin T'dən fərq eləmir. Çünki burada A, J'ye bərabərdir. Asılı qrafikini çəkmək istəyirəmsə, mən onu necə olursa olsun, müsbətdə göstərməliyəm. Amma əgər birdən mən proyeksiyasını çəkirəmsə, A, Y və yaxud J, Y, yəni hər cürə bizə xitab eləyə bilərlər bunu. J'nin istiqaməti üzü aşağı yerə doğru olduğu üçün, biz bunu mənfi, Y oxunun əksi yönəli baxın, mənfi J götürəcəyik və buradan göstərəcəyik və asılı qrafikini bu şəkildə zamandan göstərmiş olacaq. Sonra bizdə gəlir V-nin T-dən asılığı. Normalda V-nin T-dən asılığı V sürətin özüdür. Başlanğıc sürəti olmayan bərabər yeyinləşən hərəkətdə necə çəkiriksə elə çəkəcəyik. V-nin T-dən asılığı isə Y oxunun əksi istiqamətində olduğu üçün proyeksiyamız mənfidən bu formada getmiş olacaq. Yenə də buradakı fiqurun sahəsi sizə haşı verəcək. Yəni orada gedilən yol isə burada gedilən yolu haşla əvəz elədik. Bu isə bizim uçuş müddətimiz yaxud da düşmə müddətimiz olacaq. Və gəldik, çatdıq nəyin nədən asılığını çəkməyə. V-i çəkdik, J-i çəkdik, V-ni çəkdik. Qalır məsəl üçün H-ın V-dən asılığını çəkmək. Düstura görə baxacaq. V kvadratını 2J-yə yazacaq. Görürük ki, H burada V-lə kvadratik asılıdır. Yəni, bunlar ola bilər olsun. Və yaxud V-nin H-dan asılı qrafikini istəyə bilərlər. Düsturu yadımıza salacaq. V bərabər kök altında 2J-yə H-dır deyənə bunu bu formada çəkəcəyik. Yəni, uşaqların çoxsu sərbəst düşmə hərəkətində əziyyət çəkir. Heç də qətiyyən lazım deyil. Əsas məsələləri yadınızda saxlayın ki, hərəkət Y oxunun əksi istiqamətində baş verir. Başlanğıc sürəti olmayan bərabər yeyinləşən hərəkətdir. İstənilən hündürlükdə biz istəsək onun Y-ni tapmaq, yəni yerdən olan hündürlüyünü və yaxud son koordinatını tapmaq bu düsturdan istifadə edəcəyik. Və bir də bu hərəkətdə kinetik enerji əvvəldə sıfıra bərabərdir, impuls sıfıra bərabərdir, amma potensial enerji maksimumdur. Yəni, hərəkət zamanı kinetik enerji getdikcə artacaq, potensial enerji isə azalacaq. Və ümumi enerji isə, həmişə sabit qalacaq. Bu sizin yadınızda qalsın. Məsəl üçün, biz enerjini necə tapırıq? Enerjini biz tapırıq, tam enerjini tapırıq biz. Yazırıq Y tam bərabərdir, Y potensial, üstə gəl Y kinetik. Bu şəkildə biz bunu tapırıq, düzdür mü? İndi bizdə, məsələn, kinetik enerji artanda potensial enerji azalacaq, amma tam enerji dəyişməz qalacaq. Potensial enerjini biz MJH-la da tapa bilərik burada. Tam enerjini biz taparıq MJ böyük H, yəni maksimal hündürlükdə harda düşmə hündürlüyünü götürərik. Və kinetik enerji axı buradan tapılanda bir baxın, tam enerjidən potensial enerjinin çıxmağı olur axı tapanda. Ona görə bəzən məsələlərdə sizə MJ çıx, H düsturundan istifadə eləmək kinetik enerjini tapmaq üçün daha yararlı olar. Düzdür, kinetik enerjinin düsturunu hamımız bilirik ki, MV kvadratı böl 2-dir. Lakin sərbəst düşmə hərəkətində qeyd elədiyim kimi, kinetik enerjini, yəni başlanğıc hündürlükdən, harada hansı bir müddətdən sonra olan hündürlükdən çıxmaqla biz bunu həll edə bilərik. Bax, bu cürə. Hələlik bu qədər.